ÇP Yeysk. Krasnodar vilayətinin Yeysk şəhərindəki aviabazadan havaya qalxan Su-34 bombardımançı təyyarə yaşayış binasının üstünə düşüb. Bu barədə Rusiya Telegram kanalları məlumat yayıb. Nəticədə yanğın baş verib, 15 mənzilə ziyan dəyib. Ölən və yaralılar barədə məlumat verilmir. Yanğını söndürmək hələ ki mümkün olmayıb. Döyüş komplekti ilə dolu təyyarə Ukraynaya uçurmuş. Pilotun katapult etdiyi deyilir. Твою мать. Там же, блядь, снаряды у него. Где пожарные, там не вижу. Да все едут уже. Летел туда, все, там самолет. Какой самолет? Вот это да. Я хуй его знаю, что в дом въебал. Ёбаный в рот. Ой-ой-ой-ой-ой, беда какая! Ёха, квартиру разорвала, Лёха, пиздец!